Erməni separatçıları Qarabağda bütün silahları təhvil veriblərmi? Şübhə edirəm. Yüngül çaplı silahların bir qismini meşelerde əvvəlcədən özleri üçün müəyyənləşdirdikləri yerlerde qazıb gizlədə bilərlər. Çünki separatçılar təslim olub Azərbaycan ərazisini tərk etsələr də, gələcəkdə geri qayıdıb silahlı mübarizə ilə bağlı planlar qurmaqları mümkündür. Global Info az xəbər verir ki, bu sözleri politolog Elxan Şahinoğlu deyib. O bildirib ki, hətta bəzi ermənilərin Azərbaycan vətəndaşlığını qəbul edirəm adı altında geri dönüb, sonraki illər üçün çirkin planlarını icra etmələri gözlənləndi. Bu səbəbdən geri qayıtmaq istəyən ermənilər nəzarət altında olmalıdırlar. Ola bilsin, hansısa separatçılar Qarabağ meşələrində gizləniblər. Ərazi kiçik deyil. Separatçılar Azərbaycanı tərk etmədən əvvəl bir qrupu meşələrdə yerləşdirə bilərlər. Antiterror əməliyyatından sonra hərbçilərimizə arxadan atəş açanlar olub. Bu ehtimalları göz ardı edə bilmərik. Kreml Rusiya hərbi kontingentini bölgəni tərk etməsini yubatmaq istəklərindən biri də meşələrdə erməni separatçıların varlığı ola bilər. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.